Salam, hörmətli izləyicilərimiz, xoş gördük sizləri bir daha. Masazır qəsəbəsində gözəl 3 otaqlı mənzilimizi sizlərə təqdim edirəm. Hörmətli izləyicilərimiz, mənzilimiz Masazır qəsəbəsi əsas prospekt yola yaxın bir kompleksdə yerləşir. İstanbul Evləri adlı kompleksdir, ümumi yaşayış kompleksidir. 4 mərtəbəli binanın ikinci mərtəbəsində yerləşir. Ümumi yaşayış sahəsi 83 kvadrat. Mənzilin kupçası var, hörmətli izləyicilərimiz. İpotekası hazır olanlar ekrana yaxın əyləşsin. Gördüyünüz bu hissə evimizin salon hissəsi geniş və kvadrat bir salondur. Çox müştərilərimizin arzuladığı bax bu cür bir salon, hörmətli izləyicilərimiz. Çox gözəl formada 83 kvadrat evində kupçası var. Qiymət isə 118 min manatdan təklif olunur. Real müştərilərə qiymətdə endirim olunacaq. Hol hissəmiz, hörmətli izləyicilərimiz, hol, sanitar qovşaq, mətbəx hissə döşəmədən isitməlidir. 2 yataq otağı, bir salon var evimizdə, mətbəx, sanitar qovşaq. Evimiz qismən əşya satılır. Demək olar ki, bax bu paltar qardırobu döşəmədən tavanı olan hissə qardıropumuz qiymətə daxil qalır. Kombi, mətbəx mebeli, bir də kombi, mətbəx mebeli, radiator, fırın, quraşdırılmış şkaf qiymətə daxil qalacaq. Sanitar qovşaq aksesuarları qiymətə daxil qalacaq. Salonu gördünüz, bu isə uşaq yataq otağı. Bax bu vəziyyətdə qəşəng, geniş, bu cür. Bu isə böyük valideyn otağımız 18 kvadrat, çox böyük. Ərazinin böyüklüyünü görürsünüz. Bax, hörmətli izləyicilərimiz, çox geniş. Klassik mebeli yığılıb. Klassik mebeldə adətən qabaret olur. Qabaret olduğuna rəğmən və belə desək, ətrafda da boş yer qalıb, çox geniş. Həqiqətən də çox geniş. Evimiz də yenicə təmir olunub. Keyfiyyətli materiallardan evimizdə təmir vaxtı istifadə olunub. Bu isə sanitar qovşaq hissəmiz. Qəşəng, geniş, döşəmədən isitməli. Bax burada duş kabini də yarada bilərsiniz. Yer qoyulub artıq burada. Əşyalar, aksesuarlar da zaten var. Evimizdə kombi var. Kombi xətti işlək vəziyyətdədir. Balkondan göstərəcəm sizlər üçün indi. Mətbəxdə balkondan göstərəcəm sizlər üçün. Geniş 3 otaq 83 kvadrat 118 min manatdan təklif olunur. İndi isə mətbəxə daxil olaq. Bu isə mətbəximiz geniş formada, bax, döşəməsi isitməli, genişdir. Mətbəx mebelimiz döşəmədən tavana qədər olan hissə, soyuducu, paltar yuyan qiymətə daxil deyil çıxacaq. Fırın isə qaz, aspirator qiymətə daxil qalacaq. Bax, geniş bu cür mətbəximiz qəşəng formada. Bax, burada da görürsünüz, hörmətli izləyicilərimiz, qaz aktivdir, kombi işlək vəziyyətdədir. Burada görürsünüz. Qaz sayğacımız qəşəng formada, balkon. Çox gözəl. İstanbul tipli yaşayış kompleksidir. İkinci 4 mərtəbəli binanın ikinci mərtəbəsində yerləşir. Mənzilin kupçası var, 83 kvadrat, 118 min manata təklif olunur. Qiymət çox gözəl qiymətdir. Diqqətinizə və izlədiyiniz üçün sizlərə təşəkkür edirəm.